Tikinti şirkətlərinin işğaldan azad olunmuş ərazilərin bərpasında yaxından iştirak etməsi təqdirə layiq hərəkətdir. Tikirlər, qururlar, vətəndaşları işlə təmin edirlər. Amma əmması odur ki, bəzən işçini işlədib haqqına göz dikənlərlə də rastlaşırıq. Ağcabədi sakini Vəliyev Müşfiq kanalımıza müraciət edərək SNT şirkətinin müdiri Şəmsəddin Aslanov və iş icraçısı müdirin qohumu olan Rauf Cəfərovdan şikayətçidir. Haqqı tapdalanan şəxs Ağdamda usta kimi çalışıb, amma sonda pulunu verməyiblər. Hətta portaldan adını da xaric ediblər ki, geri dönüb haqqını tələb edə bilməsin. Bu iddialarla çıxış edən şikayətçi daha nələr söylədi, sujetimizdə biləcəksiniz. Mən Vəliyev Müşfiq Rafiqoğlu, Ağcabədi rayonu Kəbirli kənd sakini. Müraciətim sizədir, bizə köməklik edəsiniz. Biz Ağdam rayonu Sarcalı kəndində SNT şirkətində şirkəti ilə müqavilə bağladıq. Rauf Cəfərovla işlədik. 21 ev üstü vurduq. İşin ofis qiyməti 12-13 manatdır. Və biz 5 manata bizə 5 manata verdilər qiymət. Dedilər verilən qiymət üstüya budur. Biz də razılaşdıq, işlədik. Və axırda 1000 manat pulumuzu kəsdilər. Danışdığımız qiyməti də vermədilər. Bizim kimi haqqı tapdalanan ustalar orada çoxdur. Usta, fəhlə çoxunun pulunu kəsirlər. Sonradan məlum oldu ki, Rauf Cəfərov müdirin yaxın qohumudur. Qohumudur və bunun ali təhsili yoxdur. O boyda tikilini həvalə ediblər savadsız bir iş icraçısına. Orta təhsili yoxdur, tikinti tikir. Onun üçün də sonradan nəsə uşmalar, problemlər, fəsadlar baş verir. Ancaq orada pul kəsməklə məşğuldur. Xahiş edirəm, bizə köməkli edəsiniz. Biz işin axırında bizə dedi ki, gedin pulunuzu karta vuracaq. Bizi yola saldı, bizi yola salan kimi bizi portalımızı çıxardıblar, portaldan dayandırıblar ki, biz qayıdıb ora pulumuzu tələb eləməyək. Ora qayıda bilməyək. Şirkətin müdürü Şəmsəddin Aslanovun nömrəsini tapdım, ona zəng elədim, məlumat verdim ki, sənin ora qoyduğun iş icraçısı Rauf bizim pulumuzu kəsir, kəsif daha doğrusu. Dedi, araşdırıb sizə məlumat verəcəm, vermədi də indi telefonlarımıza cavab vermir. Rauf Acıyevdə heç telefonuma açmır. Bizim pulumuzu kəsifdir, vermirlər. Deyirlər, gedəlin, hara qəlbəti qoyuram. Harada müraciət edirəm, baxmırlar. Xahiş edirəm, bizə köməkli eləyəsiniz. Çox sağ olun, minnətdarım. Ümid edirik ki, lazımi qurumlar vətəndaşın problemini araşdırıb həllinə çalışacaqlar. Çünki işçinin haqqını yemək kimsəyə başucaqlığı gətirməyib. Səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.